Ölkəmizdə hələ də üzərində ermənicə yazılan məhsulun satışı davam edir. Söhbət hər kəsə məlum çoko peşinyatlarından gedir. Düşmən məhsulu olmasa da düşmən dilinin sanki acıq verirmiş kimi göz önündə olması heç də xoşa gələn mənzərə deyil. Yaxşı, anladıq ki, erməni məhsulu yox, Cənubi Koreya brendidir və bizim Nant şirkətinin Rusiyadakı zavodla əməkdaşlığı var və elə oradan da ölkəmizə gətirilir. Onu da başa düşdük ki, məhsulun istehsalı MDB ölkələri üçün nəzərdə tutulub. Ancaq MDB təkcə Ermənistan deyil və niyə şovinist ruslar məhsulu birinci öz dillərində yox, ermənicə təqdim edirlər? Bax, bu məsələnin qaranlıq tərəfidir. Məsələ ilə bağlı kiçik araşdırma etdik və hələ də məhsulun satışı davam edir. Ay məhsulu 3 gün ərzində bütün marketlərdən yığışdıracaq falan filan, amma nəticə göz qabağındadır. Bizim bu fikirlərimizə millət vəkillərimiz də qatıldılar və səsimizə səs verdilər. Mən bu istiqamətdə olan narazılığı tam şəkildə dəstəkləyirəm. Hesab edirəm ki, üzərində erməni dilində yazı fərqləndirilən hər hansı bir məhsulun Azərbaycana gətirilməsi düzgün deyil. Bu sözləri millət vəkili Aydın Mirzəzadə Axar Azad danışarkən deyib. O bildirib ki, Azərbaycan şirkəti düşmən ölkənin bu və ya digər şəkildə təbliğinə xidmət edən bu tip məhsulların ölkəyə gətirilməsi zamanı çox ciddi düşünməlidir. Stat, Azərbaycana xaricdən mal gətirən şirkətlər və sahibkarlar bu məsələyə çox ciddi diqqət etməlidirlər. Ümumiyyətlə, söz gedən məhsulun üzərində erməni dilində fərqləndirmə olmayan digər növləri də var. Niyə o məhsullar varkən ermənicə yazısı fərqləndirilmiş məhsullar gətirilməlidir? Məqsəd nədir? Bu hal mütləq şəkildə araşdırılmalıdır. Millət vəkili Azər Badamov da səsimizə səs verənlərdəndir. Azərbaycanda üzərində erməni dilində fərqləndirilmiş yazı olan məhsulun satılmasını düzgün hesab etmədiyini bildirib. Stat, bu məhsul bir neçə ölkəyə satıldığı üçün məhsulun arxasında kiçik hissədə ixrac edilən ölkələrin dilində yazı ola bilər. Ancaq ixrac edilən ölkələrdən birinin dili fərqləndirilirsə, burada iki hədəf var. Ya təbliğatdır, ya da sırf söz gedən ölkəyə göndərilən məhsuldur. Səhv qablaşdırılmadırsa və Ermənistana göndərilən məhsul Azərbaycana gətirilibsə, buna görə vasitəçi şirkət üzr istəməlidir. Təbliğatdırsa, məhsuldan imtina edilməlidir. Bütün hallarda sahibkarlar belə məsələlərdə səhlənkarlığa yol verməməlidir. Xalqın həssaslığı nəzərə alınmalıdır. Məhsulu ermənilərin istehsal edib edilmədiyi mütləq araşdırılmalı, sonra ölkəyə gətirilməlidir. Azərbaycanda marketlərdə ermənicənin fərqləndiyi məhsul satıla bilməz. Statın sonu. Qeyd edək ki, bir neçə gün əvvəl tanınmış jurnalist Xalid Kazımlının paylaşdığı və üzərində ermənicə yazı ilə diqqət çəkən Çokopi şirniyyatı geniş müzakirəyə səbəb olub. Çokopi Orion'dan fərqli olaraq Çokopi Lotte şirniyyatında erməni dilində yazı fərqləndirilir və Rusiyada olan bu zavodun ermənilər tərəfindən işlədildiyi ehtimalı var. Ermənistanda istehsal edilmədiyi üçün bu məhsulun ölkəyə gətirilməsi qanunla qadağan olunmasa da, erməni sahibkarlarının biznesinin çiçəklənməsinə rəvac verməmək və azərbaycanlıların pulunun ermənilər vasitəsilə öz əleyhimizə çevrilməməsi niyyəti ilə bu tip məhsullardan imtina həm də milli məsələdir. Qida Təhlükəsizliyi Agentliyi isə Lotte Çokopi məhsullarının satışına rəsmi icazə verib. Bu məqamda şərhi sizin ixtiyarınıza buraxırıq.